Realdasız değerli tamaşaçılar, uzun müddətli fasilədən sonra artık bugündən etibarən məktəblər şagirdlərin üzünə açıldı və ənənəvi təhsilə qayıdış baş verdi. İlkin olaraq ibtidai siniflər, yəni 1-ci, 4-cü siniflər əyani tədrisə başladı və növbəti günlərdə 5-ci, 9-cu siniflərlə bağlı qərarın veriləcəyi gözlənilir. Hazırda sinifə daxil oluruq və gördüyünüz kimi şagirdlərin arasında sosial məsafəyə xüsusi diqqət ayrılıb və hər bir şagird məktəbə daxil olarkən xüsusi dezinfeksiya vasitələrindən istifadə edir və qoruyucu maskalardan istifadə mütləqdir. Daha ətraflı məlumatları bizə 36 sayılı, 36 nömrəli məktəbin direktoru Emilya Səfərəliyeva verəcək. Emilya xanım, xoş gördük sizi. Salam, hər birinizi salamlayıram. Mən də bütün valideynlərimizi, şagirdlərimizi və təhsil işçilərimizi təbrik edirəm. Bugün əyani təhsilin mərhələli şəkildə açılmasının ilk mərhələsidir. Ümid edirik ki, növbəti mərhələlərdə digər təhsil nümayəndələri də əyani dərslərə qoşulacaqlar. Özünüz öncədən qeyd etdiyiniz kimi dezinfeksiya qaydalarına riayət edilir. Təhsil Nazirliyinin və Nazirlər Kabinetinin təsdiq etmiş qaydalara uyğun olaraq termometriyə ölçülür, yəni müəyyən edilir. Daha sonra dezinfeksiya olunur və xüsusilə də qeyd etmək istəyirəm ki, Təhsil Nazirliyinin xüsusi portalından QR kodlarla şagirdlər... Operatorumuzdan xahiş edəcəm, göstərsin. QR kodlarla müəyyən edilir ki və gün ərzində şagirdlərin sayı müəyyən edilir ki, neçə nəfər şagird məhz hərarəti yüksək olduğuna görə gün ərzində dərslərdə iştirak etməyibdir. Məktəbdə növbəçi həkimlər fəaliyyət göstərirmi və onlar ümumiyyətlə iş prinsiplərindən ibarət? Mütləq şəkildə növbəçi həkimlər var, yəni tibb kabineti fəaliyyətdədir. Və xüsusi karantin otağı mövcuddur. Həmin karantin otağında əgər gün ərzində, yəni məktəbə daxil olduğu zaman hərarəti olmadıq, amma gün ərzində dərs zamanı hərarəti olan uşaqlar həmin karantin otağında digər şagirdlərdən təcrüz olunurlar, valideynlərlə əlaqə saxlanılır və həmin uşağın yəni valideynlərə təhvili təmin edilir. Dərslər hansı formada keçiriləcək? Bildiyimiz kimi uzun müddət keçdi və proqramlarda da hansısa geriləmələr oldu. Bunu arada necə qaldırmaq fikirləşirsiniz? Mütləq şəkildə ilkin mərhələdə diaqnostik qiymətləndirmə aparılacaq və müəyyən ediləcək ki, uşaqlarda, şagirdlərimizdə hansı sahədə boşluqlar yaranıbdır, hansı sahədə geriləmə mövcuddur və təbii ki, müəllimlər həm fərdi şəkildə proqram tərtib eləyəcəklər, əgər belə uşaqlara ehtiyac olunarsa və ehtiyac duyduğu formada, yəni dərsləri təmin davam etdirəcəklər. Qeyd edək ki, dərslər həftədə 3 gün və 3-4 saat dərs olmaqla, yəni əyani dərslər olmaqla yalnız fiziki tərbiyə dərsləri distans şəkildə təmin ediləcək. Həmin o 3 gün hansı günlərdir? Biz təbii ki, məktəblər sərbəstlər gün seçimində. Bizim məktəbimizdə həftənin tək günləri 1-ci, 3-cü və 5-ci günlərdə bu əyani dərslər olacaq. Siniflər gördüyünüz kimi uşaq sayından yəqin hiss etdi. Sinif 2 qrupa bölünübdür, 2 yarım qrupa bölünübdür. 1-ci yarım qrupu 1-ci növbə, 2-ci yarım qrupu 2-ci növbə və bu yəni yarım qrupun bölünməsində xarici dili fənnindən bölgüyə əsaslanaraq yəni müəyyən edilibdir. Təşəkkür edirik ətraflı məlumat üçün. Fəaliyyətinizdə uğurlar arzulayırıq sizə. Təşəkkür edirik. Qeyd edək ki, 36 nömrəli məktəbdəyik və bugündən etibarən artıq ənənəvi təhsilə qayıdış baş verdi. Yəni məktəblərdə ibtidai siniflər əyani formada tədrisi bərpa elədilər. Növbəti günlərdə 5-ci, 9-cu siniflər arası şagirdlərin tədrisi təhsili ilə bağlı qərarların verilməsi gözlənilir. Siz isə realı izləməyə də qalın.